Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sarayqəsəbə 2 saylı Sosial Xidmət Müəssisəsində Uşaq Hüquqları Aylığı çərçivəsində əqli və fiziki cəhətdən qüsurlu uşaqların cəmiyyətə inteqrasiyası və sosial reabilitasiyası mövzusunda tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan 2 saylı Sosial Xidmət Müəssisəsinin rəhbəri Pərvana Səfərova uşaq hüquqlarının müdafiəsinin və uşaqların milli mənəvi ruhda tərbiyə edilməsinin əhəmiyyətindən danışdı, məlumat verdi ki, ölkəmizdə hər il uşaq hüquqları aylığı qeyd olunur. BMTP-nin uşaq hüquqları konvensiyasının icrasının təmin edilməsi istiqamətində respublikamızda bir sıra tədbirlər həyata keçirilir. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasında insan hüquq və azadlıqlarının müdafiəsinin səmərəliliyini artırmaq məqsədilə milli fəaliyyət proqramında əhalinin müxtəlif qruplarının, o cümlədən də uşaq hüquqlarının müdafiəsi ilə bağlı təsbit olunan müddəalar uğurla həyata keçirilməkdədir. Bildirildi ki, dünyada müxtəlif zəmində baş verən müzakirələrdə uşaqlara qarşı zorakılıq faktlarının müşahidə olunduğu bir zamanda ölkəmizdə sabitlik və əminamanlıq hökm sürməkdədir. Bu da öz növbəsində uşaqların hüquqlarının tam şəkildə təmin olunmasına onların firavan bir müddət yaşamasına şərait yaradır. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Viqar Behbədow, Etika Akademiyasının direktoru Cənal İbrahim, Uşaq Hüquqları Müdafiəsinə adar müraciə ilə çıxış edərək dövlətin bu sahədə atdığı addımlardan, uşaqların sağlam şəkildə yetişməsi üçün yaradılan şəraitdən söhbət açdılar. Çıxış edənlər uşaqların sağlam müddətə formalaşdığını qeyd edərək bunun üçün dövlət rəhbərliyinə minnətdarlığını ifadə etdilər. Daha sonra tədbir əqli və fiziki cəhətdən qüsurlu uşaqların iştiraki ilə bədillə ilə davam etdirildi. Qeyd edək ki, adı gününü internetdə qeyd edən uşaqlara hədiyyələr təqdim olundu və iştirakçılar yetişməkdə olan gənc nəslin milli adət-ənənələr, vətənpərvərlik ruhunda təlim-tərbiyəsi, maarifləndirməsi işi ilə bağlı belə tədbirlərin mütəmadi olaraq keçirilməsinin əhəmiyyətini vurğuladılar. Nizamə Rasulov, Kamil Quliyev, Dünya TV